Bakı Gəmi Qayırma Zavodunda Azərbaycan Xəzər Dəniz Gəmiçiliyi Qapalı Səhmdar Cəmiyyətinin sifarişi ilə yeni unikal gəmi bərənin tikintisi üzrə müqavilənin imzalama mərasimi keçirilib. Tədbirdə İqtisadiyyat Naziri Şahin Mustafayev, SOCAR-ın Prezidenti Rövnək Abdullayev, Bakı Beynəlxalq Dəniz Ticarət Limanı Qapalı Səhmdar Cəmiyyətinin Baş Direktoru Talih Ziyadov, Azərbaycan Respublikasının Dövlət Dəniz Administrasiyasının rəisi Qudrət Qurbanov, Azərbaycan Xəzər Dəniz Gəmiçiliyi Qapalı Səhmdar Cəmiyyətinin sədri Rauf Vəliyev iştirak edib. Xəzər Dəniz Gəmiçiliyi Qapalı Səhmdar Cəmiyyətinin sədri Rauf Vəliyev yeni unikal Ropax bərə tipli gəminin tikintisi barədə məlumat verib. Gəminin parametrlərini diqqətə çatdırıb. İqtisadiyyat naziri Şahin Mustafayev bildirib ki, yeni gəmi ilə sərnişin vaqonlar və avtomobillər daşınacaq. SOCAR-ın prezidenti Rövnək Abdullayev qeyd edib ki, Bakı gəmi qayırma zavodunun fəaliyyəti müsbət qiymətləndirilməlidir. Bu cür unikal konsepsiyaya malik və Xəzərdə ilk olan yeni Ropax bərə tipli gəmilərin tikintisi üzrə sifarişin məhz Bakı gəmi qayırma zavodunda yerləşdirilməsinin çox sevindirici hal olduğunu bildirib. Bu sifariş Azərbaycanda gəmiçilik sahəsi üzrə strateji əhəmiyyətə malikdir və yalnız Azərbaycan Xəzər Dəniz Gəmiçiliyinin donanmasının yenilənməsi üçün deyil, eyni zamanda Azərbaycanda yerli gəmi qayırma təcrübəsinin zənginləşməsi üçün çox mühüm bir hadisədir. Xəyalə Məmmədova, Şakir Qurbanov, Elmin Laçınov, Azərtac.